Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Azərbaycanlı iş adamı Mübariz Mənzimov qızı ilə fotosunu paylaşaraq onu doğum günü münasibəti ilə təbrik edib. Canım qızım, ilkin nişabəm, bu gün sənin doğum günündür. Allah mənə nəsib edib, bu günü səninlə bərabər eyni masada qeyd edirəm. Səninlə bağlı arzularım tükənməzdir. Sən mənim dünyamda ən qiymətli varlıqsan. Sən mənim dünyamsan. Gözəl qəhli qızım. Yaşın sənə hər zaman xoşbəxtlik bəxş etsin. Hər gələn il keçən il kölgədə buraxsın. Mən əminəm ki, sən həyatda da, işində də uğur qazanacaqsan. Sən mənim qızımsan. Sənin üçün həyat hələ bu yaşdan sonra başlayır. Amma həyatda hər şey bu günə qədər yaşadığın kimi asan deyil. Sən artıq gəncsən, müstəgilsən, cəsursan, ağlılsan. Həyatı öz gözünlə baxırsan və baxdığın kimi də qərarlar qəbul edirsən. Amma bunu hər zaman bil ki, yaşından aslı olmayaraq sən mənim balamsan, gözbəbəyimsən, gözəl balam, yaxşı ki mənim qızımsan. Ad günün mübarək.